Hər vaxtınız xeyir. Yola baxırsınız. Azərbaycanın Vətən müharibəsindəki şanlı qələbəsi ümumilikdə bir çox ölkələrə və inkişaf etmiş ölkələrə nümunə göstərilirdi. Bu da haqsız yerə deyil, əlbəttə ki, çünki ə, Azərbaycan bu əks əməliyyatlardan minimum itki ilə çıxdı və böyük zəfər qazanaraq ərazi bütövlüyünü təmin etdi. Bu səfkidə qonağım hərbi ekspert Ədalət Verdiyev olacaq. Ədalət mənim xoş gəlmisiniz. Xoş gəlmidik. E, 44 gün e, cəmi davam etdi bu müharibə və Azərbaycan çox qısa bir müddətdə istəyinə nail oldu. Tə, təbii ki, şəhid vermədən qələbə qazanmaq qeyri-mümkündür, amma bu sayda minimumda saxlamaq bu bir o qədər çətindir. Nə demək olar müharibəyə hazırlıq dövründən və müharibənin ümumi gedişatı haqqında? İlk öncə bu gün açıqlanan şəhidlərimizin sayı ilə əlaqədar bütün şəhid ailələrinə O cümlədən Azərbaycan xalqına hamımıza başsağlığı verirəm. Başımız sağ olsun. Təbii ki, hər bir şəhid bizim üçün acılı, ağrılı bir e, nəticə etibarı ilə ağrılı, acılı bir proses olsa da, biz bilirik ki, e, şəhid qanı olmadan, şəhid vermədən heç bir müharibə ərazidə qazanılmır. Zaten 26 il Azərbaycan əlindən gələn etdi. İstənilən danışıqlar prosesinə iştirakından heç bir zaman imtina etmədi, lakin buna baxmayaraq Ermənistan özünün qalıb ölkə kimi digərlərini sırmaq üçün hava darlarının dəstəyi ilə bu status-kvonu qorumaqla sanki bir nəticə əldə edəcək bir görüntü yaratmağa çalışdı. Lakin Azərbaycan ordusu uzun illər ərzində hərbi sənayenin inkişafı ilə paralel olaraq Azərbaycan silahlı qüvvələrinin təminat və təchizatına ciddi rəqəmlərdə vəsaitlər ayırmaqla ordunun e, müasir standartlar səviyyəsindən də yüksək bir e, səviyyəyə gətirməyə nail oldu. Biz nələri gördük? Bu müzakirənin başlanmasını Ermənistan tərəfi artıq belə deyək, daha əvvəlcədən Qağ toz istiqamətində, Qağ Qaraqabğ istiqamətində müxtəlif atəşkəsin pozulmasının, kobud pozulması halları ilə e, belə deyək, alovlandırmağa çalışdı. Lakin heç bir halda Ermənistan ordusu gözləmirdi ki, 25 il arzında, 26 il arzında yaradılan özü də Azərbaycanın işğal altında qalan evlərinin infrastrukturunun sökülməsi hesabına yaratdığı bunkerlər, sığınacaqlar, müdafiə bir neçə müdafiə xətləri, Hı. bəzi yerlərdə bunun sayı 4-ə 5-ə çatırdı. Halbuki döyüş nizamnamələri, məsələn, birinci əshalonda qorunan bölmələr üçün bir və ya iki əshalonlu müdafiə Hı. nəzərdə tutur. Ətraf rayonlarda mülkə halının yaşamaması Ermənistan tərəfindən o ərazilərdə həm ə, çox belə deyək ə, ə, uğurlu mövqelərdə müdafiə qorğuları yaratmağa mm -hmm. imkan vermişdi. Mülkə halı yoxdur. Boş ərazidir. Boş ərazidir. Yəni bizim kimi ağdam kimi deyil ki, mm -hmm. e, ikinci süngəri qazmaq istəyirdik biz vaxtında gəlib düşürdü insanların yaşadığı <laughs> kəndin ərazisinə. Ya bu insanı oradan köçürməli idin, ya da ki, ikinci süngəri qazmaq problemi mm -hmm. yaranırdı. Ona görə də bəzən bu xətləri biz bir-birinə yaxın və ya uzaq e, məsafədən keçirirdi. Bəzən istədiyimiz yerdən keçə bilmirdi. Mm -hmm ki insanlarımız bilirsiniz həmin əraziləri heç bir halda tərk etmək istəmirdi və bu bizə də lazım idi. Hı -hı. Bu bizim insanımızın torpağına bağlı olması ilə əlaqəli idi. Amma görünən oldu ki Ermənistanın bu müdafiədə yaratdığı nə səngərlər, nə sığınacaqlar, nə də o ordu arasında haq, ordular haqqında yaratdığı mif, nə də onların hava darlarının fəaliyyətləri Hı -hı bu münaqişədə onlara kömək etmədi. Azərbaycanın səbri tükəndiyi anda, Hı -hı. artıq belə deyək, bu atəşxəz pozulması hallarından təngə gəldikdə və danışıqlar prosesini paşinyan komandası tərəfindən belə deyək, çıxılmaz bir dalana dirəndikdə Azərbaycan ordusu ə, Ermənistan fəaliyyətlərinə adekvat cavab vermək məcburiyyətində qaldı və sentyabrın 27-sində başlanan Məfəqqətli əksucum əməliyyatları 44 günün tamamında Ermənistanın həm ordusunun darmadağın edilməsi ilə, həm də kapitulyasiya haqqının imzalanması ilə nəticələndi. Hı -hı. Nəticə itibari ilə məğlub olmaq ilə darmadağın olmaq arasında bir Saq böyük fərq var. İstənilən ordu müharibədə geri də çəkilə bilər, irəli də gedə bilər, e, qarşılıqlı döyüşə də girə bilər. Yəni hər ikisi hücumu üstünlük verərsə Hı. müxtəlif manevlər həyata keçirə bilər. Bu məğlub olmaq hər hansısa bir bəlli bir istiqamətdə mövqelərin itirilməsi və geri çəkilməsi ilə nəticələnir. Darmadağın isə artıq ordunun döyüşən qüvvə və zire və texnikasının 30%-ndən çoxunu itirdikdən sonra adlandırılır. Bəli, belə qəbul olunub, yəni hərbi ritorikada Ermənistanın bəzi silah növlərində biz itkilərinin daha çox olduğunu, hətta 30% məsələn tank texnikasında, zirehli texnikada 220 tanka çıxıqlamışdılar, artıq 366 tankdan söhbət gedir, yəni prezidentin açıqladığı rəqəmlərdən. Bunların hamısının bizim məlumuzda sənədləri var. Hı. Belə bir e, merminin mermiyə girdiyi münaqişədə Azərbaycanın verdiyi itkilər hətta Ermənistanın bu gün rəsmə açıqladığı rəqəmlərdən belə azdı bu bir. İkinci dünyada belə bir ıı, qəbul olunub. Yəni müdafiə olunan tərəf daha az itki verir, çünki Hı -hı. o səngərdə sığınacaqdadır. Hücuma keçən tərəf isə səngərdən çıxıb həm də üzü dağa gedirik. Hı -hı. Yəni normalda mən itkilərimizin istəməsəm də daha çox olacağını düşünürdüm və buna da hazır idim. Əlverişli mövqelər də onlarda idi. Əlbəttə ki, elə yüksə 3000-dən yuxarıda olan yüksəkliklər əldə etmişik. Bir düşünün 3000, adicə 50 metr yüksəklə yerləşən bir binanın üzərində mənə 3 dənə yaxşı snayper verin. Hı -hı. Mən 100 nəfər düşmən əskərinin önünü saxlayım və saatlarla, günlərlə, tam məni yuxarıdan vuran olmayana qədər. Hı -hı. Yəni şahidə e, zonasının geniş olması, e, bu da ermənilərin əlində bu imkanlar mövcud idi. Bəx qeyd etdim, ərazilərdə yaşayış yox, insanlar çıxıb. E, bu tərəfdən bu baxımdan Azərbaycan dünyaya yeni bir e, mübarizə metodları təqdim etmişdi. Puallarla bağlı, aniki təyyarəsi ilə bağlı Hı -hı. bunları mən vurğulamışam əməlbəki yazılarımda və müsahibələrimdə. Lakin hücum edən tərəfin daha az itki ilə maksimal nəticəni həm də 44 gün ə, ərzində 25 il müddətdə hazırlanmış bir müdafiəyə qarşı həyata keçirməsi Bu da dünya tarixinə, dünya hərb tarixinə daha doğrusu yazılacaq bir uğurdur. İtkilərimiz oldu, Allah rahmet eləsin. Yaralılarımızın da sayı 1200-dən biraz artıqdı, 1000-ə çatmadı belə. Bunlar isə itkilərimiz, itkinlərin sayı 100-dən bir az artıq olduğu deyildi. Baxın, Ermənistan tərəfindən itkilərin sayı ilə bağlı məlumat yoxdur, yaralılar da demirlər. Amma mən deyim, adətən bu müxalifət liderləri daha Yahu, ə, Ermənistanda obyektiv yanaşırlar. 5000 nəfərə qədər ki, insan itkisindən 10000 nəfərə qədər erməni əskərinin yaralanmasından əskər dediyimizin içində təbii ki bütün kateqoriyalar əhatə olunur. Bura könüllülər, muzdular və s. daxildir. Və minə yaxın itkilindən söhbət gedir. Hı. Onlar bizim əsirlikdə olanları da bu itkinlərə əlavə Hı. edirlər. Olsun, bizdə 100-dən söhbət gedirsə, onlarda rəqəm artıq 4 rəqəmlidir. Hı. Deməli 10 qat artıq insan erməni əskərinin itkisindən söhbət gedirsə, digər elementlərdə də Hı. bu fərqin getdikcə artacağı gözlənilir. Nədən? Erməni tərəfi bilirsiniz, itkilərini 100-ün altında olan rəqəmlərlə qısa-qısa periodik olaraq Hı -hı. açıqlayırlar. Onların döyüş ərazı döyüş meydanında qalan cəsədlərin hələ heç də hamısı erməni tərəfinə təhvil verilmədi. Təbii ki, bizdə böyük DK analizlərlə aparılan şəhidlərimiz var. Bu bilirsiz, müharibədir, burada hər şey olur. Bu DK analizi bəzən zaman alır. Valideynlər Hı -hı. tapılmalıdır, onlardan Hı -hı. götürülməlidir. Lakin Erməni tərəfdə real əlimizdə olan cəsədlər var, onların da tanınması lazımdır. Hı. Çünki ə, əynində paltar yandıqdan sonra Hı. onu təyin eləmək məsələsi var. E, bəzilərinin yalnız orqanlarından bir hissəsi, qolu mu, əli mi, ayağı tapılır. Bunun hansı ilə cütləşdirilməli? Bunlar biraz zaman ala bilər. Amma Ermənistan hamının hamıya dəyişdirilməsi prinsipini, hansı ki, Azərbaycan tərəfi ilk atəşcəss dövründən Hı. Təklif, təklif edirdi. Onlar heç vaxt razı qalmamışdılar. 2 gün öncə bunu e, belə deyək, qəbul etdilər artıq. Dedik onlara sərf eləyir. Çünki e, Ermənistanda bununla bağlı əskər e, analarının itkin olanların Hı. valideynləri tərəfindən e, ciddi təziqatlar, ixtişaşlar, mitinqlər, e, protestlər, şikayət olunmaqdadır. Buna qarşı Paşinyan hökuməti heçnə ə e, belə deyək ortaya qoyma bilmədiyi üçün Hı. artıq bunu qəbul etməyə məcburiyyətində qaldı. Biz əvvəllər də yaşlı erməni qadını hansı ki onlara sizin vətəndaşdı götürə bilirsiniz, təklif etsək də ondan imtina etmişdilər. Erməni tərəfinin açıq yaxın günlərdə daha çox sayda itkilərinin açıqlanacağını gözləyirəm. Ədalət müəllim e, böyük rol oynadı itki arz olmasında təbii ki diplomatik uğurumuz söhbət Ağdam, Kəlbəcər və Laçının Verdi bir güllə atılmadan ermənlərin oradan çıxarılması oldu. Yəni ki bu böyük təsir, bö böyük təsir oldu mu, məsələn. Bilirsizmı, Ağdam ərazi baxımından çox da böyük olmasa Hı -hı. Laçın və Kəlbəzərin toplam ərazisi ə, bütün ətraf rayonlar və Hı -hı. Qarabağda götür olan ərazinin hardasa 35-40%-ni təşkil edir. Hələ ağdım da ora əlavə etsək bu rəqəm 45-50 faizə yaxınlaşır Yarsın. təxminən. İndi bir 45%-dən az deyil yani, azından. İndi bir şey düşünəy. E, biz 5000 kvadrat prezidentimiz açıqladı. Hı -hı. Silah gücünə qovduq. Hı -hı. E, hardasa 3800, 4500 kvadrat, 5000-ə qədər bunlar özləri azad etdilər. Hı -hı. Yəni boşaltmağa məcbur qaldılar hə. Şuşanın işğalından sonra. Onlar ərazi boşaldan deyildi, boşaldan 26 ildə boşaldılar. Əskərimizin ki. Şuşada onlara endirdiyi zərbə, yeri gəlmişcən Şuşada 2000 nəfərə yaxın erməni cəsədinin olduğunu bir çox orada olan jurnalistlər, başqa ölkələrdən olan jurnalistlər təsdiqliyiblər. Erməni tərəfi də bunu müxalifət tərəfi təbii ki, bunu əsas olaraq götürür. Görünüşlər də mən görmüşəm. İndi bir tək şuşada 2000-i isə bu toplam 2700 necə olar? Məscəbə <Bəssəb mək> <bədə>, təbii ki, Zəngiləndə, <mək> Füzulidə, <mək> Hadrutda əcayib döyüşlər getdi. Yəni mermi mermiyə girirdi. Elə bir döyüş atəş sıxlığı vardı. <mək> Hər metr addım addım ev ev, məhlə məhlə azad <mək> olundu. Birdən birə heç bir zaman yüksəkdə olan düşməni elə rahatlıqla çıxarmaq olmaz. <mək> Buna təbii ki, tətbiq etdiyimiz yeni mübarizə döyüş usulları yardımçı olurdu. İndi belə bir rəqəmlərlə qarşı-qarşıyıq. Biz iddia eləmək istəmirik. Zaten Erməni tərəfinin verdiyi rəqəmləri deyirik. Hı -hı. Məcbur olub sonunda bu rəqəmlərə gələcəklər. Bunu indi kütləni daha da belə deyək, ixtişaşları alovlandırmamaq məqsədi ilə qismən gizlədilmiş. Zaten əvvəllər də bu metoddan Ermənilər geniş istifadə edirdi. Şuxiya biz daxil olanda Hadrutdan görüntülər yayırdı Hı -hı. Pekov. Nə oldu? Laçından görüntülər yayıldı. Laçın hansı ki bizə qaytarılan günü ki mən Laçındayam, burada heç kim yoxdur, ətrafı hamısı rus və ermənlərdir. Nə oldu? Laçın qaytarıldı, bayrağımızı da sancdılar. Yəni vətəndaşlarımız da bir qədər təmkinli davranmalıdılar. Etibar etdikləri bir neçə mənbədən məlumat aldı. Hər mənbədən məlumat aldı deyib özümüzü stressə soxmamalıyıq. Laçın barədə spekulyasiyalar vardı. Nə oldu? Hı hı. Hani Kəlbəzərdəki o onların o e, məbədləri vardı. Alban məbədi özünkləşdirməyə çalışıb haykı qaldırdılar. Nə oldu? Qorunmasın, rus həyətə keçirəcək, keçirsin. Ərazi kimdədir? Hansını biz dağ etmişik Qoruğa dağ. Hani Zoddakı mədə? Söyüdlüdə daha doğrusu. Hani gəldi əskərimiz, vurdu, dağıtdı o rus şirkətinin qurduğu orada darvozaları, tələd Ermən əskərini geri, mövqeyini qurdu. Kim nə deyə bildi? Mən Ey, şahsan bu yaxını bu diplomatik korpusla bir yerdə Ağdamda oldum və hətta rayonun e, yəni üzdə mövqeləri qoydum bir kənara. Rayonun mərkəzində belə orada qrad yerləri və sair bir hərbi texnikanın mövqeləri yerləri hiss olunurdu ki, var. Yəni onlar oradan 97 ədəd qrad məğdər. Ağdamda çox güclüdülər, yəni 97 ədəd. E, bizim ordunun da uğurları Ağdamda. Ona... Yox, umumilikdə. ümumilikdə prezidentin açıqladığı rəqəmlərdəndir. E, Diqqət eləyin, bizim uğurlarımızdan biri də oldu ki, düşmən bizi ağdandan gözlədiyi vəziyyətdə biz əksüzuma araz boyu bir tərəfimizi əraziyə söykədik, daha təhlükəsiz olsun, deyə hücumlarımızı azaldan faktorlardanındır. Digər istiqamət isə araz boyu getməklə e, arxada, sağda, solda düşmənin qalmağısına diqqət yetirmədən əməliyyatların tarixindən görünür. Birbaşa e, məsalan Hadrutu Füzulidən əvvəl azad etdik. Hı. Gözləmirdilər. Hı. Hadrutun verilməsi Ermənistan üçün böyük bir ağır bir zərbə oldu. Çünki orada e, heç vaxt Azərbaycan əskəri münaqişə başlayandan Hadrutda bayraq dalğalandırmamışdı. Hadrut Ermənlərin sıx ya Xankəndidə həmçinin. Yəni orada Ermənlər sıx yaşadığına görə Azərbaycanlılar oranı silahsız olduğu üçün dərhal tərk eləmişdi. Said elə çox deyildi oranı Erməni məskunü, belə deyək, Ermənlər elə bir vəziyyət yaratmış ki, orada Azərbaycanlıları sıxışdırmışlar. Zaten yox, yox qədər idilər. Olağan qalan da qısa müddətdə çıxarmışdılar. Azərbaycan əskərinin ora addım basması Erməni cəmiyyətinin belə deyək, o artıq miflərini dağıtmağa Hı. səbəb oldu. Təbii ki, biraz gec açıqladılar, amma sonunda şüşəyə daxil olanda artıq məcbur oldular etiraf etməyə ki, bəli, biz Hı. oraları itirmişdik amma cəmiyyəti, paşinyan cəmiyyəti qıcıqlandı. E, İndi qıcıqlandırmaq demir, mənəvi, psixoloji vəziyyətinə təsir etməmək üçün. Elə şey olurmu? Doğru-düz məlumat ver, orada hardadır, kim nə edir. Biz ora bayraq sancırıq, siz deyirsiniz ki, biz orda əvvəldən çəkilmiş görüntülərlə yox biz ordaydıq işıq kimi bir görüntü yaradırdıq. Düşünürəm ki, proseslər ümumilikdə Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunması istiqamətində gedir. Yaxın illərdə tam fərqli bir Qarabağ, tam fərqli bir Azərbaycan görəcəyik. Ordumuzun gücü Avropada müzakirə olundu. Hətta bəzi məsələlərdə örnək götürüldü ki, məsələn, Avropa ölkələrinin bəziləri öz müdafiə sistemlərini də gücləndirməzdilər, çünki artıq belə hərbi apara bilən ölkələr var. Bilirsinizmi, Azərbaycanın bu müharibədə tətbiq etdiyi fərqli metodlardan, belə deyək də, az bir hissəsi ilə tanışam. Bir puanın zərbə endirməsi, digər puanın onu çəkməsi və ya hətta uzaqdan gələn bir aviasiya zərbəsini puanın əvvəlcədən o ərazidə yerləşib gözdətməsi ə an-2 təyyarələrinin pilotsuz versiyada düşmən havaçımdan müdafiə vasitələrinin yerini aşkara çıxarmaq üçün istifadəsi. Bunlar hamısı araşdırılacaq. Şanın havadan dəstək olmadan, artillerdən dəstək olmadan, qayalarla, kanatlarla xüsusi təyinatlarımızın əraziyə sızması, ermənlərin xaosa girməsi, bir-birinə belə atəş açması. Orda çıxat qədər ermənlər e, bir az azaltmağa çalışır orada olan qüvvənin 3 dənə ən e, belə deyək tam komplektləşdirilmiş hərbi hissəsi, motatəcalay və bir də bunun artilleriya hərbi hissəsi, e, bir də 22 saylı xüsusi təyinatlı e, razdan e, alayı. Hı -hı nəv edildi. edildi. Yəni bir gün çəkmədi bunların toplam müdafiəsi bizimkilə. Bizim XTI orada elə bir xaos yaratdı ki, onlar arasında. Özləri də indi etiraf elədilər ki, biz sanki bir zombi üstümüzə gəlirdi. Birini vurur, vurduğumuz əsgər yenidən ayağa qalxırdı. Anan onlar ki, hər vurduğun sirreqli gödəhcələr var, hansı ki, gülləni keçirmir. Onların da müxtəlif növləri var. Onlar belə bir zirehli gödərsə görmədikcə onlara çox maraqlı Hı. gəlirdi ki, axı mən vurdum, bu yığıldı. Bəli, zərbədən yıxa bilər insanı, Hı. amma öldürə bilməzsən. Yıxırsan necə bilirsən, biraz gözləyirsən, arxayın olursan, fikr və hərəkət istiqamətə yönəldəndə o artıq sə belə deyək, əlləri ilə boğur. Onları anlamaqları gərəkir. Böyük bir dərs oldu. Dünyada isən Amerika quru qoşunları komandanı belə Azərbaycanın puallarının istifadəsinə görə biz öz doktrinamıza, öz taktiki fəaliyyət növlərimizə yenidən baxmalıyıq kimi açıqlamalar verdi MacConvel var. Onların quru qoşunlarının qərargah rəisidir. General çox belə deyək, təcrübəli bir döyüşçüdür, bir neçə müharibələrin iştirakçısıdır və özünün belə deyək, Azər Pentagon daxilində çox ciddi bir çəkiyə malikdir. Yəni onun səsləndirib fikirləri ciddi almaya bilməzlər. Digər tərəfdən Azərbaycanın apardığı bu əməliyyatlar pualların tətbiqi ilə ən böyük, ən geniş bir hərbi əməliyyatlar oldu. Dünya silah bazarı tam fərqli istiqamətə yönələcək. Tankları istehsal edənlər düşünəcək. Hava hücumdan müdafiə vasitələri ancaq Ermənistanda var idi. Onların alıcıları 3 dəfə fikirləşəcək. Hava hücumdan müdafiə vasitələri satılacaq, alınacaq, amma Ermənistan o biabr etdiyi sistemlərə artıq kimsə yaxın gəlməz. Bu, təşəkkür edirəm Ədalət müəllim. Mən təşəkkür edirəm. Fəslatıyla xırdaladığınız üçün sözün əsl mənasında, çünki biz belə deyək, bir cür görürük ki, bu prosesləri peşəkar gözüylə qiymətləndiririk. Minnətdaram. Mən minnətdaram. 44 günlük dərs Ermənlilərə təkcə verilmədi. Ümumilikdə bütün dünya bu ə, hərbi uğurdan bir dərs götürdü. Amerika kimi dövlət bunu etiraf edir ki, Azərbaycanın hərbi gücü hansı miqyasdadır və bu günləri biz gələcəkdə an ban fəxrətlə ilə alacağıq. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimiz tez bir zamanda sağalsınlar. Məsk onların varlığı və şücaəti sayəsində biz öz ərazi bütövlüyümüzü təmin etdik. Hələlik